xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov həbs edilib. Xəbərə keçmədən öncə kanala abunə olub videonu bəyənin. Oxu24.com Unikal Orqə istinadən xəbər verir ki, Əhmədov mənimsəmədə ittiham olunur və məhkəmənin qərarı ilə barəsində 4 aylıq həbs qət imkan tədbiri seçilib. Qeyd edək ki, Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib. Onu da qeyd edək ki, Əhməd Əhmədovun qardaşı Əvəz Əhmədovun adı qalmaqalda hallanıb. İttihama görə Əvəz Əhmədov Hürmət Əskərov adlı şəxsi özünə məxsus Sabunçu rayonu ərazisində yerləşən Park Plus əyləncə mərkəzində girov götürüb. Hürmət Əskərovdan ona borcu olduğu pulu tələb edib. Daha sonra isə Hürmət Əskərovun qohumu Rəşad Tahirov həmin borcu qaytaracaqlarını söz verib və buna görə də Hürmət Əskərovu sərbəst buraxıb. İttihama görə Əvəz Əhmədov hədə-qorxu ilə Rəşad Tahirovdan 140 min dollar alıb. Məhkəmə hökmünə əsasən Əvəz Əhmədovun barəsində 2000 manat cərimə cəzası müəyyən edilib. O, məhkəmə zalından azadlığa buraxılıb.